Necəsən? Biz yaxşıyıq. Bu dəfə sənə təyyarədən yazıram. Biz bu gün hazırlaşdıq, yola çıxdıq. Nənə baba hava limanından bizi yola saldı. İndi səmadayıq. Uzun yol və uca zirvələr görürəm. Bilirəm ki, nə qədər yüksəyə qalxsaq da, sənin olduğun yerə çata bilmərik. Müəllimimiz deyir ki, şəhidlik ən uca zirvədir. O zirvəyə yalnız seçilmiş mərd insanlar çata bilir. Onların sayəsində biz azad yaşayır və səsimizi dünyaya çatdırırıq. Sənin üçün çox darıxsam da, səninlə fəxr edirəm ata. Hər dəfə göylərə baxanda bilirəm ki, sən də bizimləsən. Hörmətli sərnişinlər, təyyarə Füzuli Beynəlxalq Hava Limanına eniş edəcək.